Dünyada gedən proseslərin fonunda Azərbaycan 2016-nı çox böyük ləyaqətlə yola saldı. Bu həm iqtisadiyyat sahəsində, həm mənəviyyat sahəsində, həm mədəniyyət sahəsində özünü göstərdi. O cümlədən 2016-cı ilin multikulturalizm ili kimi özü ilə gətirdiyi siyasi, ideoloji, mədəni, mənəvi bəhrələri də bütün xalq gördü və bunu bütün dünya gördü. Multikulturalizmin Azərbaycan modeli prinsip etibarilə bütün dünyaya səs saldı. Bu işdə bütün Azərbaycan ziyalıları, nazirliklərimiz, hökumət qurumlarımız çox aktiv, çox fəal iştirak etdilər. Əlbəttə ki, multikulturalizm ilinin prinsip etibarilə təbii davamı kimi İslam həmrəyliyi çox məntiqli və çox siyasi bir uzaq görənliklə irəli sürülən bir ideyadır. Prinsip etibarilə bu İslam həmrəyliyi həm Azərbaycanda yaxında baş verəcək İslam oyunları ilə bağlıdır, həm İslam dünyasında baş verən proseslərə bir ahəng, bir nizam gətirmək arzusu və cəhdi ilə bağlıdır.